Azərbaycan Dövlət Sərhəd Xidməti yarım hərbiləşdirilmiş silahlı qüvvə növüdür. Və ikinci Qarabağ müharibəsində həqiqətən çox ciddi əməliyyatlar və uğurlu əməliyyatlar həyata keçirilir. Bir qurumun tərkibində olan 14 zabitin bir helikopterdə qəzaya düşərək şəhid olmasına mən təsadüf kimi baxa bilmərəm. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert Ərəstun Oruclu deyib. Ekspert, sərhəd xidmətinin Azərbaycan üçün hərbiləşmiş birləşmələr arasında Azərbaycan ordusundan sonra ən vacib funksiyanı yerinə yetirdiyini bildirib. Tərtər cinayətini törədən çətə Azərbaycan hərbi dəniz qüvvələrini dağıtdıqdan sonra Dövlət Sərhəd Xidməti Xəzər dənizinin təhlükəsizliyi vəzifəsini layiqincə yerinə yetirib deyə Ərəstun Oruclu əlavə edib. Bununla başqa, Azərbaycan Respublikasının hərbi dəniz qüvvələri darmadağın ediləndən sonra həmin o tərtər cinayətini törədən çətə tərəfindən öz ağalarının sifarişi ilə Azərbaycanın Xəzərdə mühafizəsi faktiki olaraq Dövlət Sərhəd Xidmətinin üzərinə düşübdür və o bunun öhdəsindən layiqincə gəlib, imkanları çərçivəsində gəlməkdədir. Yadınıza gəlir General Əfqan Nağıyevin həbsi keçən il. Adam korrupsiyada ittiham olundu, həbs olundu və o zaman mən də dedim ki, bu saxta ittihamdır. Amma nə oldu? 3 aydan sonra həbsdən azad olundu, döyüşlərə qatıldı və hətta mükafatlandırıldı da. Və ümid edirəm ki, vəzifəsində də qalıb xidmətini davam etdirir. Bax, nəyə lazım idi bu? Nə qədər bu düşmən əlinə biz daxilimizdə işləməyə imkan verməliyik? Axı, bir daha deyirəm, çox detallara varmaq istəmirəm. Əslində, bu hər kəsə bəllidir. Dünyanın aparıcı hərbi dərgilərində bu barədə yazılır. Azərbaycan sahil mühafizə xidməti, gəmiləri və onun sahildəki qurğuları Azərbaycan Respublikası hava məkanının və sərhədlərinin, dəniz sərhədlərinin qorunmasında müstəsna rol oynayan qurumdur. Ona görə bu qurumun tərkibindən olan 14 zabitin bir helikopterdə qəzaya düşərək şəhid olmasına mən təsadüf kimi baxa bilmirəm. Dövlət Sərhəd Xidməti qurum olaraq Azərbaycan dövləti üçün ordu qədər önəmli olmasa da, amma hərbiləşdirilmiş birləşmələr arasında, yəni hərbiləşdirilmiş birləşmələr deyəndə ora Fövqəladə Hallar Nazirliyi də aiddir, Daxili Qoşunlar da aiddir, ən önəmlisi və ən vacib funksiyaları yerinə yetirənidir. Ona görə də mən belə qəzanın təsadüf olmasına inanmamaq haqqını özümdə saxlayıram. Və dediyim səbəblərdən burada bir neçə səbəb sadaladım. Açıqlama ilə bağlı, münasibətlə bağlı, həmin o televiziyadakı zurna balabanla bağlı, cəmaatın deyəndə mən xalqımı nəzərdə tuturam. Baxın, Azərbaycan xalqı bu şəhid məsələsində necə həssas reaksiya verir. Xüsusən torpaqlar işğaldan azad olunandan sonra, ondan əvvəl də belə olubdur. Bax, bu telekanallar kimə işləyir? Kimin məqsədinə xidmət göstərir? Əgər bugün oğurlanmış profildən bu məsələ müzakirədə olduğu halda, gündəmdə olduğu halda Oktay Gülalıyevin saxta ölüm xəbərini ortaya atırlarsa, mən niyə bu məsələyə şübhə ilə yanaşmayayım? Niyə? Nəyə görə? Mən şübhə ilə yanaşıram.